Salam uşaqlar. Biz yenə sürtünmə qüvvəsi, elastiklik qüvvəsi bölməsindən açıq tipli suallardan 39-cu suala baxırıq. Demək 2025-dən. Uşaqlar bu nisbətən çətin sualdır, açıq tipli sualdır. Onun həllinə baxalım. Nə deyir uşaqlar? Yer səthindən aşağı yuxarı atılmış, başlanğıc sürətindən yuxarı atılmış bir cisimimiz var. 50 metr maksimum qalxır. Bu qalxdığı zaman kütləsi də 1 kiloqramdır. Bu qalxdığı zaman deyir, ona təsir edən orta müqavimət nə qədərdir? Yəni müqavimət qüvvəsi nə qədərdir? Biz burada uşaqlar avtomatik olaraq nəyə baxmamız lazımdır? Biz bu cismin təcilini tapmamız lazımdır ki, bu cisim aşağı yuxarı hansı təcillə hərəkət edib. Okay. Burada yazıram uşaqlar. Düşünün, yer səthidir bura, yer. Buradan bir cisimimiz var, 1 kiloqramlıq. Bunu yuxarı, aşağı yuxarı 40 metr böl saniyə ilə yuxarı qalxır başlanğıc sürətinə. Gəldi uşaqlar, burada durdu. Okay. Yəni buradan bura deyək 50 metr oldu. Burada durduğu zaman uşaqlar biz nə görürük? Yəni başlanğıc sürətdən yuxarı qalxıb burada gəldiyi zaman, yəni son sürətimiz, yəni V-miz 0 oldu. 50 metr qaldı. Bizim bildiyimiz bir düstur var uşaqlar. Yəni burada uşaqlar, yəni getdiyi yol və yaxud da H maksimum, yəni bizim bildiyimiz bir düstur var. H, or, S, yer dəyişmə də deyə bilərsiniz, yol da deyə bilərsiniz. Belə bir düsturumuz var idi. V çıx, V0 kvadratı böl 2A düsturumuz var idi. Uşaqlar, biz burada nə deyildi? Bu 0 dedi. Elə deyilmi? Yəni V'miz 0 oldu. Çünki son sürətimiz 0'dır. Buradan uşaqlar biz A-nı tapsaq nə olur? A bərabər V0 kvadratı böl 2S oldu. Buradan A-nı tapaq. Uşaqlar, V0'miz nədir? 40'da 40'ın kvadratı nə oldu? 1600. 2S'miz nədir uşaqlar? 100'dür. O da nə oldu uşaqlar? 16 metr böl saniyə kvadrat. Və biz tapmış olduq bizim təcilimiz yuxarı getdiyi zaman cismin təcili nə qədər oldu. İndi uşaqlar, burada orta müqavimət dediyi zaman biz burada xatırlayırsınızsa, düşünün, yuxarı bu getdiyi zaman belə yuxarı gedir. Bu necə hərəkət edir uşaqlar? Aşağı yuxarı düşünün, liftdə anlattığımız kimi aşağı yuxarı gedən necə hərəkət edir? Bu yavaş hərəkət edir, deyilmi? Aşağı yuxarı gedəndə lift yavaş hərəkət etdiyi zaman bizim o düsturumuz nə idi? Çəki düsturumuz. Yəni çəki və müqavimət burada eyni baxacaq. Aşağı yuxarı getdiyi zaman burada bizim A-mız nə idi? Çəki düsturumuzda nə idi? P or F müqavimət bərabər nədir? mg minus A-dır. Okay. mg minus A düsturumuz idi. Yəni aşağı yuxarı lift gedəndə yavaş hərəkət edirsən. Okay. Onu da burada yerinə qoysaq uşaqlar. M-miz nədir? 1'dir. J-miz 10'dur. Bəs gedəndə burada A-mız da 16'dır. O da bərabər oldu uşaqlar 6 Newton. Yəni mənfi də deyə bilərsiniz. Amma burada biz normal 6 götürəcəyik. Mənfi olma səbəbi nədir uşaqlar? Hərəkətin əksi nədir? Müqavimət hərəkətin əksi nədir? Biz burada tapdıq F müqavimət, yəni orta müqavimətimiz 6 Newton imiş. Bu qədər uşaqlar, yəni çox çətin bir şey deyil.